Bizim məhəllədə hərəyə bir dənə ləqəb qoyublar. Lampa Güləli, Qoz Ağali, Mürdəşir Həmid. Mənə də ləqəb qoyublar. Mənim adım Qulaməlidir. Mənə deyirlər Lo Qulaməli. Güya mən hara gedirəm, kimə salam verən kimi o dəqiqə Lo düşür. Mən neyniyim? Bu Adəm evladı, bir dənə himə bənddir. Deməli, o gün, deməli, can bir qəribdə olan iki qonşularımız şifahi xalq ədəbiyyatının söyüş və qarğış janrına müraciət eləyərək bunlar bir-birinə nələr demirlər? Elə söyüşlər, elə qarğışlar səslənirdi ki, bir dənə folklorşünas lazım idi, bunların dediklərini dodaqdan birbaşa kitaba götürsün. Deməli, bütün qonşularımız balkonlarından, pəncərələrindən baxıb mədəni istirahat elədikləri vaxt mən dili yanmış, mən qıçı sınmış, sınmışlarımla düşdüm aşağı, yaxınlaşdım bunlara, dedim ədə, ayıbdır, ağzınızı qoymuşsun Allah yolunda, arvad uşaq baxır axı, süpürgə boyda əllərinizi qoymuşsunuz, biz ki dilimizə güc vermişsiniz. Hələ buna demişdim, bunlar bir əl qol attılar, bir əl qol açdılar, qan su yerinə axdı, səhəri gün söz çıxartdılar. Güyün, mən bu iki qonşunun arasında dava salmışam. Bunlar bir-birinə əl qaldırmazdılar. Məni nə kiçik, nə böyük, heç orta toya çağırmırlar. Orta toya rajdeyini deyirəm. O, bilmirəm, gün ayağla çıxdı. Qonşumuz oğlunun toyuna mənə də dəvət elədi. Arvad başladı yalvarmağa ki, getməyək, getsən los alacaqsan. Aman zaman bir oğlu var, qonşudan ayıbdır. Toy nə toyu? Yiyən kim, içən kim, dolları manata ayağının altına salıb tapdalayan kim? Deməli, toyun şirin yerində kimsə tamadanı öyrədib ki, qonşular adında mənə söz versinlər. Tamad adımı çəkəndə arvad yağlı əllərlə yapışır pencəyimdən ki, getmə, getsən los alacaqsan. Bitər arvadın əlindən çıxdım, mikrofonu götürdüm. Ədəb Ərkanla bəyimizi təbrik elədim. Dedim, bəyimiz bizim gözümüzün qabağında böyüyüb. Həyətdə çoxları onun dərdindən dəli divanə idi. Ancaq o birini sevirdi. Dünyanın işi belədir. Birini sevirsən, sonra gedib başqasını alırsan. Elə bunu demişdim. Elə bir toya soğuq su səpdilər. Sağ olsun, gəl də sükutu gəlin bacı pozdu. Başından fatanı çıxartdı, çıxdı bəyin təpəsinə. Bu yandan bəyin, bu yandan gəlin adamları qalxdı ayağa. Gördüm, vəziyyət ruh çandı. Asla qaçan naməddir deyib götürüldü. Gördüm, kimsə arxamcı qaçır, elə bildim bəydi. Dönüb baxanda gördüm bizim arvad. Qaçma! Xalxın toyuna loz saldın. Dağıtdın gənc ailəni. Dedim, ay arvad, ailələr talələr verişi dörük, gə qaçaq. Əllərinə keçsək, sən bilmirsən, mən bilirəm. Başımızı oynatacaqlar. Tez bir maşını saxlatdım. Dedim, qardaş, bək sür. Sürüz elə bir himə bətdi. 180-200 uçur, növbəti qırmızı ışığı keçəndə milis bunu saxlatdı, saxlatacaqdı. Bu da sənətdən anasını belə pul qoydu, düşdü aşağı. Söhbətlər uzun keçdi, hövsələm daraldı. Pəncərənin şəsini saldım aşağı, başımı çıxartdım. Dedim, milis qardaş, gecə qara, cüccə qara, al bura çıxa gedək də. Bunları götürüb atdı sürücün üstünə, sənətləri götürüb getdi. Sürücü maşına yaxınlaşıb bir dəli nərə çəkdi. Düşün! Dedim, ixtiyarınız yoxdur. Neysə, bizi arvadla hörməti düşürtdü maşından. Qaldı gecənin vaxtında çölün dizində. Allah ölənizə rəhmət eləsin. İndi arvadın ağzı açıldı. Rəhmət yatamı, anamı, nənəmi, babamı, çıxartdı qəbirdən hamısını. Düzdü asfaltın üstünə. Növbə ulu babalarımın idi ki, qaranlıqda bir dənə səs gəldi. Neyiniz var, çıxardın? Başladım əsməyə, dönüb baxdım, gördüm, arvad məndən də bərk əsir. Dedim, neyimiz var, oğru qardaş? Toydan gəlirik. Neyimiz vardı, orada aldılar. Bir işim vardı, toydan qabaq gələydim. İndi cimmizi sıçanlar oynayır. Oğru, arvadın boğazındakı qızıl zəncirə işarə edib, dedi ki, çıxart! Sonra bıçağı açıb dirədi mənim boğazıma. Gördüm, arva zəncir açmaq fikri yoxdur.
Dedim, ha, tümbətinin qızı. Görmürsən, qardaşımızın əli aşağıdır. Çıxart, ver ona. Bunun əlindən salamat qutaraq. Bundan da yaxşısını alalım da zəncin. Oğru gördü ki, zəncir açılmaq bilmir. Dedi, açmasan ərimin boğazını üzəcəyəm. Biraz da bək dirədi. Arvad nə nəsə yaxşıdır. Bir də mənə baxdı, bir də oğruya baxdı. Nəcəsə yaxşıdır. Dedi, ərimin boğazını üz, sonra verim. Oğru nəri sustaldı. Dedi, budur Leylinin Mecnun'a olan məhəbbəti. Budur əsli kərəm. Bu nə arvadı saxlayırsan? Dedim, neyim oğru qardaş? Arvad qarpız kimi bir şeydir. Evə gətirəndən sonra məlum olur. Dedi, geri kəstirib alaydım. Dedim, nəyə da arvadı? Dedi, yox, ey qarpızı. Uzaqdan maşın ışıqlarını görən oğru mənə qayıtdı ki, ay, bədi, bax, başıma çarə qıl. Dedi, qaranlıqda yox oldu. Qaldı kəndi çölün düzündə. İndi mənim ağzım açıldı, nə açıldı? Arvadın atasını, anasını, nənəsini, babasını. Gecə ilə çıxartdım qəbirdən hamısını. Düzdüm öz qovumlarımın yanına. Dedim, aha, tümbətinin qızı. Birdən mənim boğazımı üzəydi, onda necə? Arvadı qoydum orada. Pay piyadı evə. Boşanma haqqında ərizə yazdım. İndi 6 aydır. Nə məhkəmə boşayır, nə arvad boşanır. Oğru evimizə lol saldı, getdi. Cəmaat mənə ad qoyub, lol qulaməli. Mənəm lol!